Prezident Emmanuel Macronun parlamenti buraxmaq qərarına görə Fransada siyasi qeyri-sabitlik Ukraynaya yardım məsələsinin arxa plana keçməsinə səbəb ola bilər. Bloomberg'in mənbələrə istinadən yaydığı məlumata görə bu məsələ bəzi Avropa İttifaqı ölkələrində narahatlıq yaradır. Qeyd edilir ki, erkən seçkilər Kiyevin əsas dəstəkçilərindən biri kimi Fransanın rolunu sarsıda Ukraynaya təlimatçılar göndərmək planlarına təsir göstərə bilər. Məsələ ilə əlaqədar Macronun Ukraynaya 3,2 milyard dollar yardım edəcəyi vədi ilə bağlı da suallar yarana bilər. Rusiya prezidenti Vladimir Putin Rus ordusu Ukraynada məğlub olarsa taktiki nüvə silahından istifadəyə göstəriş verə bilər. Bunu Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksandr Litvinenko Times qəzetinə müsahibəsində deyib. Rusiya fəlakətli məğlubiyyətin astanasında olarsa heç nəyi istisna edə bilmərik deyə o bildirib. Onun sözlərinə görə belə bir məğlubiyyət Rusiya cəbhələrinin dağılmasına, fərariliyə və Moskvada etirazlara səbəb ola bilər.